Salam balaca rəssamları və rəssamla maraq olanlar bu günləri yaxın dostumun, yəni universitetdə ikən ən yaxşı mənə xatirəsi olan dostumun yoldaşı ilə il dönümüdür. Çəkəcəm və baxın, biraz maraqlı hissəsi var, onu danışmaq istəyirəm. Deməli, mən dünənlər Zeynəbin şəklini çəkmişdim. Okay. Zeynəb də mənə demişdi ki, görsən mənim şəklini çəkərsənmi? Mən əvvəlcədən zaten planlaşdırmışdım. Sonradan yenə demişdim ki, tələbə yoldaşı ilə bir yerdə şəklini çəkərəm falan. Dedim, bugün çəkəcəm və o nə qədər xoş təsadüfdür ki, Songülün özü də mənimlə əlaqə saxladı. Salam, necəsən? Danışdıq bol-bol. Yəni, danışdıq, elədik falan. Və sonra da dedi ki, bugün yoldaşınızın il dönümüzdə artıq bir ildir. Dedim, ayda nə qəşəng təsadüf. Kakras məndə zaten plan o idi ki, onların bir yerdə şəklini çəkmək və bu gün üst-üstə düşməsi, yəni vaudur. Zaten mən 2 günə falan çəkməyi düşünürdüm, amma bugün əlimdən gələn ən yaxşısını eləyib o şəkli çatdıracağam. Yəni bu özəl gün üçün. Əslində onların bir-birinə yaşadığı hər gün özəldir. Amma mən istəyirəm ki, məndən də bir xatirə olsun və çəkəcəm. Ona görə saçım başım bu vəziyyətdə dedim ki, yox, tez başlamalıyam və çəkməliyəm. İndi başlayaq. Baxın necə alınacaq və mərhələlərini sizdən bölüşəcəm inşallah. Sonda da bəyənsə, axırda da yazışmalarımızda, yəni məxfiliyi qorumaq şərti ilə o hissələri də sizdən bölüşərəm. Baxayaq necə alınır. Özüm çox həyecanlı və şəkil o qədər gözəldir ki, yəni maşallah olsun. Yəni bir-birinə yarışan bu qədər gözəl bir cütlük Allah bədnəzərdən qorusun deyirik və başlayırıq. Bismillahirrahmanirrahim. Biz məsuliyyət gəldi, ekstra bir məsuliyyət. Baxayaq necə olur. Hələ ki oxşarlığı tutmaq üçün şeyləmirəm, kollaj qoymuram. Məsələn, mən bir nəfəri çəkəndə, məsələn bu mərhələyə çatanda artıq müqayisə etməyə başlayıram. Real şəkillə çəkdiyim şəkil müqayisə edirəm və o xırda toxunuşlar ki var, onları eləyirəm və oxşarlığı azdan çoxdan tutmaq olur. Sonradan isə tonlamada isə tamamilə artıq fokus oxşarlığı tutmaqdadır. Xarakter özəlliklərini, yəni bir gözüm öz çəkdiyimdə olur, bir gözüm fotoda olur. Amma indiki hələ ki bəyin fotosunu işləyəcək portretini, sonra isə o dediyim mərhələni eləyəcək. Hər ikisini ayrı-ayrı. Yəni bir də fərq fotonun özünə baxmayacaq. Çünki istərsəməz çaşa bilərik. Əsas məsələ bu gözəl qızımızı, bəyimizi tələsmədən həm də sürətli formada işləmək bugünə özəl çatdırmaydı. Baxayaq, bismillahirrahmanirrahim. İndi bəyə başlayırıq. İndi bu əsas məsələ bunu tonlamaqdır. İnşallah çatdıraram. Saat uşaqlar 6 işləyib. Baxın bir dəqiqə tam dəqiq deyim sizə. 6-ya qalıb, nə 6-ya işləyib? 17:54-dür. İnşallah çatdıraram. Əlimdən gələni eləyəcəm. Əsas məsələ saat 12-də olsa mən bu videonu paylaşacağam. İnşallah. Yəni ürəyimcə olduqdan sonra əlbəttə ki paylaşmaq istəyirəm. İnşallah nəticə qəşəng olar və paylaşaram. Əgər alınmasa, yəni pis olaram ki, əsas məsələ Songülə göstərməkdir. Yəni əsas odur. İstəyirəm bu özəl gündə paylaşım da. Yəni günün özəlliyini şeyləmək istəmirəm. İndi oxşarlığı tutmaq üçün kollaj eləyəcəm uşaqlar. Sonra isə başlayacağam tonlamaya inşallah. İndi də biraz düzəlişlər elədim. İndi artıq başlayırıq Songülün özünə. Çünki artıq burada gözlər çox önəmlidir. Mən burada elə bir gözlərin makyajsız halı ilə çəkmişəm. Sadəcə qurmuşam. İndi tonlama eləyəndə bir makyaj eləyirmiş kimi o var, bir kirpiklərin falan olsun, detallar olsun əlavə eləyəcəm və daha onun Songülün gözləri həqiqətən çox gözəldir. Həmişə gözlərini də bəyənmişəm. Bir rəssam gözü ilə baxanda gözləri çox qəşəngdir. İndi o gözəlliyi onu təzədən rəsmdə də göstərmək vaxtı gəlib. Bəyimizdə çox da şey eləməyəcək. Nəyə görə? Çünki o Songülə tərəf baxır. Məsələn, gözləri görsənmir, burun forması olsun, ağzı, hamısı yarım-yarımdır da. Əsas burada mərkəzdə Songülün özüdür. Yoldaşı da elə həmçinin çox belə romantik baxış bucağıdır. Həqiqətən çox qəşəng bir fotodur. Allah təala bədnəzərdən qorusun. İnşallah mən də bunu olduğu kimi təsvir etməyi bacararam. Burada məsələn detallı olan hissələr, məsələn gül falan da ən axırda eləyəcəm. Əsas mənim üçün portretin özüdür. Bir də tac falan, saç forması. Onlar da çox ön plandadır. Çünki yəni gözəlliyə gözəllik qatmaq söhbəti var. Yəni əlbəttə ki 80%, 90% oxşatmaya çalışacağam inşallah. Çox da o faizə çatmasam da, amma bu qısa müddətdə çatdıracaq inşallah. Deməli saat neçədir? 18:19-dur. Nə qəşəng. 18:19-dursa deməli mən təmiz belə 3 saatlıq çox da ola bilər. İnşallah çatdıraram bugün. Yəni gecə atacağım böyük ehtimal. İnşallah uşaqlar baxayalım.
İndi gözlərə başlayacağıq. Bir də uşaqlar, bəzən mənə sual verirsiniz ki, müəllimə, siz əliniz məsələn yaxılmırmı? Mən həmişə məsələn indi Songülün gözlərini işləyəcək, biraz üzünə falan baxacağıq. Sonra keçəcək bəyin özünə. Sonra kostyum falan, ən tünd olan hissələri keçəcəm. Sonra təzə yenə üzə qayıdacağam. Ən axırda da buket falan işləyəcəm. O prosesdə ya mən son mərhələyə çatanda ümumi laklayıram, əlim sürtünməsin, ya da vərəq zad qoyuram uşaqlar. Vərəq qoyanda o əlcək taxılları qara, bir tərəfli barmaq. Onunla o qədər də tövsiyə etmirəm. Çünki o da yəni yaxılırdı, sürtünürdü istər-istəməz. Amma vərəq daha yaxşıdır. Həm də vərəqi fırladıram hər dəfə. Vərəqin özü də ləkəli olanda yenə ləkə buraxır. Mən həmişə vərəqi də dəyişdirirəm. Baxayala, inşallah üzümüzü ağ eləyərik. İnşallah tonlamayı gözündən başladım və ən tünd olan hissələri elədim. İndi isə bu hissələri biraz tonlayacağım. Yəni üz dizgilərini daha çox bilindirəcəm. Burada məsələn yanaq hissələri falan bu karandaş HB-ni eləyəcəm. Bu biraz hansı karandaş tonuna yaxındır? Bu markası budur. Bir dəqiqə görsəm. Bu. Bundan istifadə edirəm. Bu nəyə görə yaxşıdır? Bu biraz karandaşdır. Məsələn, əlimlə bunu çart deyə qıra bilərəm. Çox yumşaqdır. O yaşıl var idi. Bir vaxtlar məktəb vaxtı istifadə etdiyimiz. Bu onun vibe-ını verir. Və bu üz cizgilərini indi eləyəcəm. O elədikdən sonra göstərəcəm. Çox sıxmaya da heç ehtiyac yoxdur. Yəni gedib məsələn məndə puf var, ondan da istifadə etmədən bu o effekti verə bilərsiniz. O yumşaq effekti verə bilərsiniz. Bu cızmır. Yəni çox qəşəngdir. Bundan da istifadə edə bilərsiniz. Dediyim kimi hər karandaş növündən istifadə edərək bu portreti daha gözəlləşdirib formaya sala bilərik. Bu hissəni mən indi eləyəcəm boyalarını. Sonra keçəcəm saç hissəsinə, tacı falan axırda eləyəcəm. Əsas mən üzdür. Bu da önəmli. Tacdır, məsələn, gül falan bunlar vaxt alacaqdı. Əsas fokusum bu dəqiqə oxşatmaydı hələ ki o yolda gedirəm. Hələ bəy də var. Bəydə avantajım nədir? Çox da üzü, gözü məsələn detallar var. Amma məsələn Songül kimi deyil də. Yəni Songül əməli başlı bir portretdir bu dəqiqə. İkisi də bir portretdir, bir kompozisiyadır. Amma burada fokus elə bir mərkəzdə Songülün özüdür. İnşallah yaxşı olacaq. Hələ ki saat neçədir? 7-dir uşaqlar, saat 19:00. Baxın, mənə çatdırsaydım çox super olardı. Amma hələ ki yavaş getdiyimi hiss edirəm. Çünki məqsədim plus çatdırmaq, plus uğurlu iş çıxartmaqdır. İnşallah baxaydım. Hələ burada daha da detallar əlavə edəcəm. Çünki bu 8B karandaşından istifadə etmişəm. İstədiyim tündlük yoxdur. Keçən videoda da yadınızdadırsa, mən hətta quaşdan da istifadə edirəm. Ən tünd olan hissələri buraları ondan eləyəcəm ki, biraz seçilsin. Baxayala. Hava da qaralır. Deməli uşaqlar, hava qaraldı. Baxın, bu yumşaq tonları bu karandaşla elədim. Baxın, heç belə hər hansı bir materialdan istifadə etmədim. Özümdən o tonu, yumşaqlığı verdim. Amma biraz vaxt aldı. Ona görə keçəcəm indi Songülün saçlarına. Ayda işıqları yandırmalıyım. İstəyirəm ki, təbii işığına eləyim. İşıqları yandıranda məsələ çox da ürəyimcə olmur da. Amma indi keçəcək bəyə. İnşallah çatdırarım. Saat neçədir? 8-də qalıb 10 dəqiqə. Bəli. İnşallah çatdırarıq. Baxın uşaqlar, deməli İşləmək olar ki bitir. Yəni bəyimiz özü, Songülün tacı və gülü qalıb. Gülü də necə eləyəcəm? O məndə puf var. Ondan istifadə edəcəm. Ağ biliklər atacağam. Çünki vaxt az qalıb. Uca saat 22:11-dir uşaqlar. Mən istəyirəm ki bu günün bitməməsi ilə gəlməyim. Bugün ay neçəsi idi? 18. 18-in tarixini keçməmək üçün. Yəni axır bunu təqdim edəcəm inşallah. İnşallah belə oldu. Dediyim kimi Songülün özünü atmışam, halbuki yatıb deyəsən. Gecə cəmaat şeydir. İnşallah bəzi detalları var, onlar qaldı. Amma ümumi iş qutardı. Demək olar ki İnşallah Songülün özü bəyənər. Formada. Amma dediyim kimi short formasına, tam bitmiş formasını atacağım. Görəcəksiniz. Sonra özünə də atacağım. Və bəlkə səhər tezdən doğdum. Mən bitmiş versiyasını attım ona. Və hər videoda olduğu kimi Jack də öz səsini salmalıdır da videoya.